Yeni Azərbaycan Partiyası Masallı Rayon Təşkilatının qurucularından olan Masallı Rayon Ziyalılar Cəmiyyətinin sədri Qardaş Fətullayevin 70 illik yubileyi qeyd edilib. Yubileydə Masallı Rayon İcra Hakimiyyətinin başçısı, rayon ağsaqqalları və təhsil işçiləri iştirak ediblər. Tədbirdə Qardaş Fətullayevin həyat və peşə fəaliyyətindən bəhs edən filmin nümayişi ilə başlayıb. Mərasimdə çıxış edən qonaqlar ömrünün 48 ilini ictimai fəaliyyətə həsr edən Qardaş Fətullayevin keçdiyi həyat yolundan danışıblar. Bildirilib ki, Qardaş Fətullayev 1995-2003-cü illərdə 71 saylı Masallı Lənkəran seçki dairəsinin sədri, 1993-2003-cü illərdə Yeni Azərbaycan Partiyası Masallı Rayon Təşkilatının sədri, 2010-2015-ci illərdə Masallı Rayon Ağsaqqallar Şurasının sədir müavini, 1992-ci illərdə Rayon Həmkarlar Təşkilatının şura üzvü və rayonda digər məsul vəzifələrdə çalışıb. O, bu xidmətlərinə görə müxtəlif illərdə şərəf nişanı və əmək veteranı ordenləri, həmçinin ölkə başçısının sərəncamı ilə tərəqqi medalı ilə təltif edilib. Sonda yubilyarın özü çıxış edərək ona göstərilən diqqət və qayğıya görə ölkə rəhbərinə, həmçinin Masallı rayon ziyalılarına minnətdarlığını bildirib. Bu əmin amanlığı, bu sabitliyi.